Bu ayağımdakılar Əfqan müharibəsi dövründə istifadə olunub. Çayları keçmək üçün, dərələri keçmək üçün. Sağ olsun bir dost mənə hədiyyə eləmişdi. İşimə yaradı. Bura Şah yaylaqdır, bu çay Şahnama çayıdır. Qusar çayın başlanıcı. Buradan gedib baxır Laza kəndinə, oradan da Qusar çay yollara davam edir. Bura Qızılqaya platosunun İdərbatı Türk zirvələri hissəsidir. Bu İlham zirvəsinin sonunda Şahdağ qalır. Bu Givdən dağdır. Tufanın hadsız yüksəkliyi. Ondan sonra Cumhuriyyət. Sonra bu yanda qalır Bazar Yurt. Bu da Tufan Çingiz zirvələri. Böyle. Bura Şahdağ platosudur. Bu isə deməli Şərqi Şahdağ və ya İlham zirvəsinə çıxan hissədir. Sağ tərəfdə qalır həmin zirvə. Təxminən hündürlüyü 4042 metrdir. Burada Şah yaylağıdır. Qarşıda Tufan dağıdır və onun yanındakı zirvələrdir. Sol Tufan dağın ortadakı Tufan dağdır. Solundakı Çingiz, sağındakı Atsız zirvələrdir. Biraz bu tərəfdə də Cumhuriyyət və arxasında Kürvə dağı görsənir. Cumhuriyyət zirvəsi. Belə. Bu zirvəyə tək çıxıram. Bugün yürüyüşmə Xınalıq kəndindən başlamışam. Gecə saat 3-də və səhər saat 6-da Şah yaylağına çatdım. Stansiyanın yanına. Oradan da buraya yavaş-yavaş gəldim ki hava açılsın. Hava açılmağa başlayanda artıq mən də dırmanışa başladım. Sonra biraz yolda yorğun idim deyə biraz mürgülədim ki həm də günəş qalxsın, biraz istiləşdirsin ətrafı, ərazini, qar da yumuşaltsın, çünki qar donmuş haldaydı. Belə az qalmışam zirvəyə. İnşallah bir saata, saat yarım orada olaram. Bura İlham zirvəsinə qalxan kuluardır. Bu isə Şahdağın divarıdır. Bu ərazi isə İlham zirvəsidir. İndi buradan da gözəl bir mənzərə açılır. İstəyirəm baxasız. Tərəf Dağıstan ərazisidir. Bu hissə isə Qusar. O tərəfdə Quba. Bu qarşımızdakı zirvə də Atatürk, Heydər və Qızılqaya zirvələrdir. Ümumilikdə Qızılqaya platosudur. Burada isə zirvə var. İlk dəfədir bu zirvəyə gəlirəm. Və zirvədə solo gəldim, tək gəldim yəni. Artıq zirvəyə az qalmışam. Zirvəyə gəlişmə münasibəti. Deməli, bugün 10 noyabr. Bizim üçün qələbə günüdür. Mən bunu yolda eşitdim. Mən buraya 9 noyabr bayraq günü münasibəti ilə və eyni zamanda Şuşanın azad edilməsi münasibəti ilə gəldim. Amma yolda məlum oldu ki, sən demə Ermənistan öz məğlubiyyətin etiraf edib və
sülh istəyir. Buna razılaşıblar. Və bu da 3 qat bayram oldu. Artıq mən zirvədəyəm, zirvənin bir addımındayam. İnşallah çıxıb bayrağımızla zirvədə bir şəkil çəkdirəsəm. Belə. Noyabr 2020-ci il. Deməli artıq İlham zirvəsindəyəm. Mütləq hündürlüyü dəniz səviyyəsindən təxminən 4062 metr. Bugün qələbə günüdür. Qismət ilə artıq zirvədəyəm. Sekizinci ilde kurulu bu zirve işaresi buraya. Bura Şah Dağın divarıdır. Karşıdaki Şah Dağ zirvesidir. Bu ise Dağıstan tərəfdir. Şah Dağın kölgəsidir, görsənir bu sağ tərəfdə Qızılqaya platosu, Heydər zirvəsi, Atatürk zirvəsi, Qızılqaya zirvəsi. Bu yanda Şah Yaylaq qalır. Ortada hündür Tufandağ zirvəsidir. Bu yanda Kürvədağ, qarşısında Cumhuriyyət. Arxada Bazar yurd, laf burada arxada günəşin sağ tərəfində Bazar düz zirvələrdir. Aşağıda isə Şah Yaylağı. Bura isə İlham zirvəsindən qalxdığım kulvardır.